190 manatlıq ödənişlərin həyata keçirilməsi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən araşdırılır. Biqaz xəbər verir ki, bunu Azərbaycan prezidentinin köməkçisi, prezident administrasiyasının xarici siyasət məsələləri şöbəsinin müdürü Hikmət Haciyev Nazirlər Kabineti yanında Operativ Qərargahın bu gün keçirilən brifinqində çıxışı zamanı deyib Onun sözlərinə görə, yaxın zamanlarda ödənişlərinin həyata keçirilməsi ilə bağlı açıqlama veriləcək.